Başını dönüm, başını dönüm. Yani o kadar gerginlik yaşandı. Mən qeyd edeyim ki, uşaqla görüşdü və görüşdən sonra icazə verdilər. Bir gün oteldə uşaqla ana qaldı. Halbuki nənə deyirdi ki, uşaq mənsiz qala bilməz. Məndən bir dəqiqə o tərəfə getsə, uşaq başlayıb ağlayacaq. Uşaq nənənin yanında anaya kukumama, ananın nənənin yanından ayrılan kimi anasına mama dedi. Sarıldı 3 yaşlı körpə. Və gecəni də oteldə heç nənəni xatırlamadan, heç nənənin adını belə çəkmədən anasına sarıldı.